Bu gün Twitter-ın 15 yaşı tamam olur. İlk tweet 15 il bundan öncə 2006-cı il martın 21-də Amerikalı proqramçı Jack Dorsey tərəfindən paylaşılıb. O öz hesabına Əs Twitter-mə qururam, tweetini yazıb. 2007-ci ildən ayrıca şirkət kimi fəaliyyət göstərməyə başlayan Twitter sahibi ilk vaxtlar sosial medianı "Twit" adlandırmaq istəsə də, daha sonra onu Twitter sözü ilə əvəz edib. Şəbəkənin qurucusu Dorsey bir neçə il sonra sosial insanların Twitter-ı başqa məqsədlər üçün istifadə etdiyini etiraf edib. Bu sosial şəbəkənin ən çox izləyicisi olan məşhurlar sırasında Justin Bieber, Katy Perry, Lady Gaga, Barack Obama, Rihanna və başqaları yer alıb. Azərbaycanda isə Twitter son ildə ən çox da 44 günlük Vətən müharibəsi dövründə fəallaşmağa başladı. 2021-ci ilin yanvarında hətta Azərbaycanın sosial şəbəkə bazarında Twitter 25,17% payla birinci yerdə qərarlaştı. Aynur Kərimli, Baku TV